İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyliyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyir ki, bu qədər iqidin yuxusu gəlib. Şuranın sədri Rana Şükürovun rəhbərliyinə biz bugün belədən onu təşək etkəndirdik. Balaca qəribin evini ziyarətə gəlmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbri versin. O şəhidlərimiz ki, bizim 30 illik həsrətimizə son qoydular. Canlarına keçərək qanları ilə tarix yazan şəhidlərimizdir. Şəhidlərimiz o qədər gözəl zirvədədirlər ki, o şəhidlər bizlərə bu sevinci yaşatdılar. Biz də bütün şəhidlərimiz arasında faşəyirik, şəhid valideynlərimizə getiririk. Bu videonu çalış. Bir hissdən danışıram ki, mən o hissi sizlərə hiss etdirmədən danışmaq istəyirəm. Sadəcə tutulur. Dədən baxar, həm gülər, həm ağlayar ki. Gülün şəhidləri görəndə. Oğlum razı olur, ama bir ağlayar ki, o hiç iyi olmuyor, hiç iyi olmuyor. Bize üç yıllık həsrətdən son qoyub qələbəyle zəfər salan oğullarımızdır. Mənim təzə kəndim, ümumi Azərbaycanım mənimdir. Sadəcə olaraq təzə kəndin şəhidləri, təzə kənd kiçik olduğu üçün mən ona kəndim deyirəm. Çünki bu torpaqda böyüyüb başa çatmışam. Düzdür, bir müddətdə bu kənddən ayrılsam da yenə də mənim torpağımdır, mənim vətənimdir. Mən bu torpağın, bu kəndin çörəyini yiyir sevinmişəm. O səbəbdən mən bu şəhidlərimin heç vaxt unutmasına icazə verməyəcəm. Şəhidlərimi unutmağa qoymayacağım. Bacardığım qədər sədrlərimdən, Ramin Şükürovun rəhbərliyi ilə birlikdə hər zaman bunları yadınacaq. Biz də Yeni İhtimai Nəzarət Birliyi olaraq Bakı şəhərinin Sabunçu rayon nəzarətçisiyəm. Bizim sədrlərimiz İltifat müəllim, Şəhid və Qazilər Cəmiyyətinin İhtimai Nəzarət üzrə sədr mavini Sevgili xanım və onun mavinləri. Bugün biz bütün şəhid ailələrini ziyarətə gəlmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Alış kənddə bir dəqiqə mövqeylənmişik. Hər şey yaxşıdır, şükür Allah.